Gördüyünüz bu bağı mən özüm tək becərirəm. Hər bir iş qayğı tələb eləyir. Qayğı göstərmək lazımdır. İstək lazımdır ki, sən ona istək qayğı göstərəsən, o da səni sevindirə. Üzüm ilk yazdan, yarpaqlayandan, yarpağını satırıq, pula gedir. Üzümün özünü çimiş eləyirik, məviz eləyirik, mürəbbə eləyirik. Doşabı can dərmanıdır. Üzümün özü, Səməd Vurğun deyirdi, hər üzümdən bir şirə çək, səhər-səhər azrarına qüvvət gəlsin qollarına. Mən hamıya, bütün cavanlarımıza da məsləhət görürəm ki, üzümçülüyü inkişaf elətdirsinlər. Bu üzümlə, bu təsərrüfatla mən tək özüm dolanmıram. Kənddə başqa təsərrüfat adamlarından çağırıram, gəlib yığıb aparırlar, satırlar, onlar da dolanır. Çox gözəl məhsuldur üzüm. Ata-babamızdan qalan bir yadigardır bizə.